Əzizlər, bizim Şəmkir rayonunun Çınar qəsəbəsində maliyyə ilə bağlı çəkişlərimiz davam edir əzizlər. Və biz gəlmişik bu əkin yerində, sahədə maliyyə durumunu sizlərə canlı olaraq təqdim edək əzizlər. Və burada da sahibkarlar çox narazıdırlar ki, bu qiymət onlara çox pis təsir edir. Və yenə bir sahibim var burada, özünü təqdim eləsin. Məmmədov Namaz, Məmmədoğlu. Malina 60 qəpiyə fəhlə yığır, 80 qəpiyə dalışdı, pula getmir, bu da pis günə düşür. Cəmaatın aynə dolanmalıdır. Olur, o belədir. Neçə gündür ki bu vəziyyət düşünmüş orada, bu qiymətdən bağlı? Bu elə, nə bilim, yardasa yarım ay var. Yarım ayda bu qiymətdən bağlı. Sizin də fəhlə? Fəhlə 60 qəpiyə yığır, 80 qəpiyə də alış, satışdır. Su ilə bağlı da problemimiz var, değil mi? Su ilə da problemdir. Bir dava, dalaş sularına su yoxdur. Nəyə su olsun belə? Görürsünüz da maliyyə gündə mənim sözüm bu. İstəyiniz nə etsin bu haqda, yəni maliyyənin qiyməti haqqında? Yəni ki, qaldırsınlar da, əkən də fermer yazıqdır. Yılan yazıqdır, nə olur bu kədə? Amin. Özü təqdim edəyiniz. Salamu aleyküm, Eldur Musayev, Çınarlıda qalıram. Maliyyənin təsərrüfatında biz işləyirik. Maliyyəmiz çox zəifdir. Pula getmir. 60 qəpiyə fəhlə yığır, işçi yığır. Biz də 80 qəpiyə veririk. Pula da getmir. Bizə xeyir eləmir. Suyu da problem. Baxın da. Deməli, sizin deyincə görə neçə günlərdir ki bu əkdiniz maliyyənin qiyməti çox ucuzdur? Hə, keçən il biraz nisbətən yaxşı idi. Bu illəri təmiz zahid çıxıbdır. Belə olsa, bu il təmiz şumladacaq buraları. Qiymətlərin indirilməsi nə ilə bağlıdır? Sizə bir məlumat deyil? Valla, nə ilə bağlıdır bilmirəm. Bircə onu bilirəm ki, çox müftəxorlar var. Sizin bu, indiki bu durumda fəhlə puludur, su puludur? Hamısı sizə problemdir. Su problemdir, yığdırmaq problemdir. Alıcı gəlir, deyir bu qiymətdir. İstəyirsən, verirsən də vermə. Bizə məcburuq veririk. Amma belə davam eləsə, əhdirəcək təmiz. Yəni, xeyir eləmiş.